الرحمن الرحيم، الحمد لله رب العالمين، واشهد ان لا اله الا الله وحده لا شريك له، ويتولى الصالحين، واشهد ان محمدا عبده ورسوله، وصلى الله عليه وسلم صلاه وسلاما دائمين متلازمين الى يوم الدين. اللهم انفعني بما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما. Demək arkadaşlar, keçirik yeni kitaba. Kitabımız nədir? Arba'in Nəvəvi. Yəni ki, Arba'in Nəvəvi niyə deyirlər? Nəvəvinin 40 hədisi. Çünki İmam Nəvəvi bunu 3 dəfə tərtib edibdi, yazıbdı, oradan çıxardıbdı, yəni hədislərdən. Bu hədisə uyğun elibdi. O hədis də zəifdir ki, hansı ki deyir, kim 40 hədis toplayarsa da, kitab yazarsa da, əməl eləyərsə də belə bir hədis var. Onu cənnət var. Başqa-başqa rivayətlər var da. Yəni ki, vallahi alim, yəni Şeyx Albani rahimehullah hədisə zəif deyibdir. Amma insan yəni əməl eləyibdir, bunu toplayıbdır. Lakin 40 deyil, 40-dan çoxdur, 52 hədisdir. Elə kitab var ki, yəni ki, orada 51-52 belə hədisdir. Amma kitabın adı elə qoyublar, Arba'in Nəvəvi. Nəvəvinin 40 hədis kitabı. İlk hədisi də şeyi gətirir. Niyyət hədisi. Hədisdə gəlir ki, birinci an əmir-i müminin Əbi Həfsin Ömər ibn Xattab radiyallahu anh qalə səmi'tu Rasulullah sallallahu aleyhi və səlləmə yəqul. Möminlərin əmiri Əbu Həfsə, Həfsənin atası kimdir? Möminlərin əmiri Əbu Həfsə deyəndə, yəni Ömər radiyallahu anh nəzərdə tutsun, çünki onun künyəsi nə idi? Əbu Həfsə. Yəni Həfsənin nəyi? Atası. Həfsə də kim idi? Peyğəmbər sallallahu aleyhi və səlləm yoldaşı. Yəni, anamız, hansı ki, müminlərin anası Ömər radiyallahu anh nə idi? Qızı idi. Deyə eşitdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Allahın Rasulü sallallahu aleyhi ve sellem deyir. İnnəməl əmalu bin niyyət. Həqiqətən, əməllər niyyətə görədir. Və innəməl li kulli imrin mə nəvə. Hər bir insan, yəni onun niyyət etdiyi, yəni özünü niyyət etdiyi şey verirlər. Nəyə niyyət edibsən, o sənə nədir? Verirlər. Fəmən kənət hicrətuhu iləllahi və rəsulihi, fəhicrətuhu iləllahi və rəsulihi. Kim? Allahın rəsulü üçün yəni, hicrət edərsə də, onun hicrəti Allah rəsulü üçün olar. Fəmən kənət hicrətuhu lid-dünyə yusibuhə əv imraətin yənkihuhə, fəhicrətuhu ilə mə həcərə iləyi. Və kim isə dünya onu əldə etməsi üçün və ya nicahlanmaq, bir qadın üçün nicahlanmaq üçün edərsə də və hicrəti etdiyinə görədir. Nəyə görə hicrət edirsə, o cürdür. Yəni ki, orada ki, o vaxt ki, Mədinədə Məkkəyə hicrətə gəldi də, kim Allah Rasulü üçün gedərsə də, yəni tabor gedərsə də, hə, elələr də var ki, ailə qurmaq üçün, dünya əldə etmək üçün nədir? Hicrət edirlər. Və yaxud da ki, müasir şeydə, kim yəni, kafir dünyasını tərk eləyirsə, ölkəsini tərk eləyirsə, gedərsə də, hicrət eləyərsə də, təbii ki, bu Allah üçün, yəni ki, Allahın əmrini yerinə yetirib hicrət edir. Və kimsə yox, xarici ölkəyə gedir ki, ailə qursun, dünyasını yaşasın, oradan və yaxud da müsəlman ölkəsində dünyasının niyyəti, yəni başqadır da, onun məsələ adiyyəti yoxdur. Ölkədə insan var ki, illər boyu Saudiyada yaşayır. Hicrət eləyir, hicrət eləmir, hicrətin yəni ki, şey üçündür, din üçündür ölü. Gedir, misal üçün, dünyasını, həkimdir, gedir dünyasını əldə eləmək üçün. Və s. və ilə xoq, onun hicrəti deyir, nəyə niyyət edib, onu görədir. Həzə huvəl hədithül əvvəl, bu deyir, kitabda birinci hədisdir. İki hədisdir ki, şeyx nədir, onu gətirdi. Şərh də Salih Əli şeyxdir. Salih Əlin şərhidir. Hansı ki, hal-hazırda səhv eləmirəmsə Saudiyada indi şey nazirdir, təhsil naziridir. Yəni 50-55 yaşında olan şeyxdir. bu şərh eləyən bu kitabı. Muhammed ibn Al-Vahab nəslindəndir. Salih Əli şeyx deyirlər ona. Hədisi Ömər, iki hədis deyir, Ömər radiyallahu anh deyir hədisi idi. O deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm eşitdi ki, innəməl əməl bin niyyət, həqiqətən deyir, əməllər niyyətə görədir. Və əzəl hədithu hədithun azimi hətta qalə taifətu minə sələf. Sələf deyir, əhlindən, sələf tayfasından, yəni deyir, sələflərdən gəlib ki, bu ən əzəmətli, ən böyük hədislərdən biridir.
Və minəl uləmə millə, hansı ki deyə İslam millətinin alimləri də bunu deyə bu cür qeyd edibdir. Yəni, bəğə ən yəkunə hədəl hədif fi əvvəli kulli kitabin min kutubil ilim. Ona görə deyir, vacibdir ki, lazımdır ki, deyir, bütün kitablarında, yəni elm kitablarının əvvəlində bu hədis gəlsin. Bu hədis gəlsin. Və ləhədə bədə bihi Buxari, rahiməhullah, sahib. Həmçin deyir, Buxari deyir, rahiməhullah, iş səhiyində də bu hədisi gətiribdir. Bu hədis həqiqətən də möhtəbər bir hədisdir. Fəcəalə əvvəl hədisi fihi hədisi nəməl əməl binniyə və innəməl li kulli imrin mə nəvə bi həsəbil ləfz illəzə əvradahu fi əvvəlihi. Bir neçə ləfslər gəlibdir və həmçində ilk ləfsdə gəlib ki, bütün niyyətlər əmələ görədir. Və hədə hədisi əslü min usul din. Bu deyir, hədis dinin əsillərindən biridir. Həqiqətən də elədir, çünki nəyə niyyət eləyəcəksənsə də əsas odur. Çünki bütün məsələlər niyyətə qayıdır. Əməlin bütün məsələləri, əsasları nədir? Niyyətə qayıdır. Və da qalə İmam Əhməd, İmam Əhməd rahiməhullah gətirib ki, Fələsatu əhədithin yaduru aleyhi l-islam. Üç hədis var ki, deyir, onu bilif, əməl eləyərsənsə, bütün İslamı əhatə eləyir. Bütün İslamı əhatə eləyir. Hansılardır? Birinci bu hədistir. İnnəmələ əməlu bin niyyət. Bütün əməllər niyyətə görədir. İkinci hədis. Mən əhdəsə fi əmn hədə min hədə mə leysə minhu fəfarad. Kim bir əməl, bir iş görərsə də, o bizim etdiyimizdən deyilsə, ondan rədd olunur. Yəni, söhbət nədən gedir? Bidətdən. Yəni, kim bidəti, sünnət əməl edir, yeni bir bidət edirsə, bizim etdiyimiz əməldən və yaxud da bizim dediyimiz sözdən deyilsə də, ondan rədd olunur. Bu da nədir? Tamamilə özünü sünnəyə bağlamaqdır. Üçüncü də hədis nədir? Normal birindən Bəşirin hədisi. Bunlar hamısını keçəcək inşallah. Gələcəklər Allahın izniyle bunlar. Əl-hələl beyin və əl-həram beyin. Halal da məlumdur, haram da məlumdur. Bu dedik üçüncü hədis. Sən orada onu bilsən ki, haram nədir, halal nədir, sünnə və bir də nədir? Əməllər. Əməllər nədir? İxlasdır. Bütün hamısı deyilə əhatə edir İslamı. Üçü hədisi bilib dərindən əməl edərsən sədə bütün İslamı əhatə edir. Hər yəndə baxsan ki, yəni nədir bu? Böyüklükdür. Üç dənə hədis təsəvvürlə ki, əzbəriysən və onun əhatəsini dərindən neysən, yaşıysan. Halal və haram. Başda halal haram axtarmağa. Hə, Peyğəmbər sallallahu sözündən olmayan, işindən, etdiyi əməldən olmayanları tərk eləmək. Demək, sünnəyə bağlanırsan. O, bizə nədir? Bütün əməllər niyyətə görədir. Demək, niyyətin ixlaslı olarsa da, hə, bu qadir tövfidə. Şirə versən əqidiyə. Üçü möhkəm bağlanarsa da, demək, nə olur? Tamamilə İslam yaşayırsan. Onun cədə İslam həqiqətən də hasantdır. Lakin nəyə? Yaşayana. Və ədə kələmin imam əhl-i sünnədim mətinül liləğayə. Bu da deyir, o imamdır ki, hansı cədi sağlam deyə yıxılmaz bir qayəsi var. Kimdir İmam Əhməd? İmam Əhməd dəyir, yəni ki, məşhurda. Və dəlikə ənəl əməl mükəllif dəyir və alə imdithəl əmr və kitab nəhi. Və buna görə deyir, mükəlləf olan şəxs deyir, bu dairədə, yəni İslam dairəsində ona olan, əmr olan imdithəlləri yerinə yetirmək əsasları və nəhi olan, qadağ olan deyir, onlardan çəkinmək. Əmrləri yerinə yetirən, qadağanlardan çəkinən və halalı haramı yerinə yetirən bunlar hamısı deyir, artıq bu üç qisimdir. Demək, bir, üç qisim. Niyyət, yəni ki, əmrləri yerinə yetirib qadağalardan çəkinmək, sünnə və halal haram bilmək. Bu üç şey insanı neynir? Əsasən təmizləyir. Sonra gətirir ki, və hədə thələthu yəlləti varəd fi hədithi Nu'man bin Bəşir. Nu'man bin Bəşirin hədisində deyir, gələn bu deyir şey halal, haram və onların arasında olan şübhələr. Bu nəyə dalalət edir? Və alə əməlu limən əradə ən yəməl əv fi'l əmr üçtəbə nəhlə butən yəkunə bini hətə yəkun salihən. Bax, fikir verdir, halal məlum, haram məlum və onların arasında olan şübhədən çəkinmək, bu səni nəyə aparır? Sən bir feili icra etmək üçündür. Orada halal var, yerinə yetirəcəksən, haram var, çəkinəcəksən deyir. Bu da sən deyir, niyyətinin deyir, salihliyinə dağıt edir. Məsələn, deyirsən ki, bəyək deyir ki, belə bir iş görür. Onun niyyəti salamat olarsa da, oradan qaçınar. Qaçınar ki, kimsə haqqına girərəm. Hə, niyyəti salamat olarsa da, artıq, hə, demək, bunda var nəsə.
Halal haramı seçəcəkdir. Niyə salamat deyilsə də, həm o şübhələrin içindən keçəcəkdir. Halal haramı seçəməyəcəkdir. Hə, onu görsənmə? Yəni, bunlar hamısı insanı artıq təmizləyir. Şeylər müsəlmanı təmizləyir. فرجع تصحيح ذلك الامر وهو الاتيان بما فرض الله او الانتهاء ما حرم الله الى وجود النيه التي تجعل هذا العمل صالحا مقبولا وبنا جرى دير الله سبحانه وتعالى فرض etdiklərini فرض etdiği niyyət yani ki niyyətlə eləyisənsə də yani haramlardan çəkinib əməlləri əmr olunanları yerinə yetirib qadağanlardan çəkinərsənsə də bu deyil sənin niyyətinin salamat olub və əməllərinin salih əməllərinin məqbul olmağına dalat aparır, dalat edir. Çünki çəkinərsənsə, əməllərin salih olarsansa da, salih əməllər də məqbula dalat edir. Görürsən, hamısı etap-etap gəlir. Niyyət, halal haram, sünnəyə uyğundur, müvafiqdir, müvafiq deyilir. Bunlar əməl olduğunda, hər şey ixlaslı olansa bir dənə qalır nə? Şək yoxdur, bu məqbul olması, qəbul olması. Demək, orada təmizlik varsa da inşallah ki, məqbuldur. Sonra gətirir, ثُمَّ اِنَّ مَا فَرَضَ اللّٰهُ جَلَّ وَعَلَى مِنَ الْوَاجِبَاتِ اَوْ مَشَرَعَ مِنَ الْمُسْتَحَبَّاتِ لَابُدَّ فِيهِ مِيزَانَ الظَّهِرِ حَتَّى يُسْلَهُ الْعَمَلِ Bax, baxsan ki, Allah subhanə və teala deyir, fərz etdiyi vaciblər, hansı ki, o müstəhəblər də deyir, şəriətə uyğundur, yəni sünnətə uyğundur. Vacibdir deyir, burada deyir, bu iki mizanı fərzlə müstəhəbləri deyir. Vacibdir ki, zahirən onu islah eləyəsən əməlində. Zahirən əməllərində, yəni ki, sünnədir və Allah spontanın fərz etdikləri bu mizanı, bu iki tərəzini deyir. Zahiri gördüyün halda onlar artıq öz əməlində nə edəcəksən, islah eləyəcəksən. Ki, bu niyyət etdikdə, bu əməl eləməyində bu sünnəyə müvafiqdir. Və ya bu halal haramdırmı? Və ya mənim bu məsələdə niyyətim salamatdırmı? Artıq bunu nə edəcəksən, özün tərəzidə ölçəcəksən. Və hədə yuhkamu hədithu mən əmələn leysə aleyhə əmrunə fəfrad. Bu da deyir, o hədislə deyir, hökmlənir. Kim bir əməl edərsə, biz etdiyimiz əməldən deyilsə, ondan rədd olunur. Artıq bu qayda sən deyir özünə. O mizana baxacaqsan. Niyyət, çünki niyyətin başqa olsa Peyğəmbər sallallahu əleyhi və səlləm etdiyindən deyil. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm niyyəti ixlaslı olur. Əməl baxacaqsan, Peyğəmbər sallallahu əleyhi və səlləm etdiyidirsə də, hə edəcəksən. Etdiyi deyilsə ondan rədd olunur. Aydın oldu mu? Ona görə bu şeydə deyil, özün artıq nə edəcəksən, tənzimləyəcəksən. Fə izə hədə hədis hədisul əməl inma əməl bin niyyə yuhtac ilayh min kull şey yuhtac ilayh fi imtisal əvamir və ictiban şinab nawahi və hiya tərk müştəbəhat. Ehtiyac var ki, bu niyyətdə əmrləri yerinə yetirib qadağaları çəkib və eyni zamanda şübhələrdən çəkinmək. Hə, o məsələdə şübhəlidir. Yeməlidir, yeməlidir, ölü. Təqvalsansa çəkin. Təqvalsansa çəkin. Məsəl üçün gətirirlər ki, qardaş, burada heç nə yoxdur. 0,1 qradus pivədir, həci pivəsi deyirlər. Çəkin də, qardaş. Nəfsin qırt çəkin. Məsələn, o suallardan çox verirlər. Ona görə onu gətirdim ki, onun adı sən yadda saxla, pivədir. Hazı pivədir. Artıq ad qoyulubsa da ona pivədir. Demək, sən o şübhədən çəkin. Ya da bir qalpasın üstündə heç bir kağızı yoxdur. Hə, isə o çəkin də, çəkin də məcburdur ki, yəni, nəfsin qır. Və bu hədə yağzumu vaqa fil hədis. Yəni, bu günə deyir, buna görə deyir, bu deyir, hədis burada deyir, əzəmətini bildirir. Liənəl mərə مكلف في أي حالة يكون عليها ما بين أمر يأتيه إما أمر إجابة وما استحباب. Ona görə mükəlləf olan kişi, şəxs bu məsələləri deyir, gətirdikcə baxmalıdır, istər deyir, vacibləri, istər müstəhəblərdədir. Burada niyyətini ixtisaslaşdırmalıdır. Wama bayna nahyi yantahi anhu nahyi tahrim wa nahyi karaha. İstər deyir o qadağa haram olsun, isti ikrah olsun. İkrah nədir? Bəyənilməyən. Bəyənilməyən bir şeydir də, məsələn, bu. Haram deyil. Lakin bəyənilməyən bir şeydir. Sən artıq niyyətin baxır ora. Ki, nəfs də, nəfsi artıq qırmalısan. Nəfs artıq nədir? Qırmalısan. Orada ki, sən seçiləcəksən. Əv yəkun əmru müştəbihən fəyətruq. Yəni, şübhəli bir əmr işdə olsa, yəni onu deyir, tərk elə.
Və kul zərkə lə yəkunu salihən illə bi iradəti vəcihilləhi cəllə və alə bihi və hiyə niyyə. Onun görə deyir, salih olan o şeydir ki, deyir, yalnız Allahın istədiyi, Allah üçün Allahın istədiyi olan bir şey olsun, Allah üçün olan bir şey olsun, o da niyyət və niyyəti nədir? Salihliyidir. Bu, iki halda rivayət olunubdur. Bir gəlçi, bütün əməllər niyyətlərə görədir cəmdə. Bir hədisdə gəlib ki, bütün əməllər niyyətə görədir. Yəni, deyir, eyni şeydir, fərqi yoxdur. Ya bir məsələdə bir niyyət elədin, ya beş niyyət elədin. Hamısı nədir? İxlaslı olmalıdır, yəni ki, Allah üçün olmalıdır. Hədə fi hasır. Bu kəlmə deyil, hasırdır. Ümumiyyətlə, şəriətdə, bəlağatda qayda var. Əl-hasır və yaxud da qasır. Ən doğru cümlə deyirlər bundan. Məsələn, lə ilə illallah. Ondan doğru cümlə var? Ola bilməz. Lə həvlə və lə quvvət illə billah. Bunlara deyilər cümlətül-hasır və ya cümlətül-qasır. Ən doğru cümlə. Lənnəl ləfsə innəmə minə əlfəzəl həsr ində və ləmə məani və l-həsr yəqtədə ən yəkunəl əmalu məhsuratın finniyyə. Ona görə bu ayədə hədisdə əvvəldə gəldi innəmə. İnnəmə orada həqiqətən. Sözün Allah subhanahu deyir, innəməl müminunə ixvatım. Həqiqətən deyir, müminlər qardaşdırlar. Burada nəsə problem var? Ola bilməz. Nə qarsan qar, həqiqətən mümin qardaşdır. Başqa variant yoxdur. O da ki, həqiqətən, burada artıq nəyi bildirir? Cəzimliyi, nə qətiyyətliyi. Ki, bu əməllər niyyətsiz mümkündür. Də? Bütün niyyətlər nədir? Əməllər niyyətə bağlıdır. İkinci məsələ yoxdur. Oradakı o innəmə kəlməsi həsrə dalalət eləyir. Yəni, 100% səhih cümləyə dalalət eləyir. Bu, özdə qayda olaraq götürülür ki, bütün əməllər niyyətə görədir. Bu, qaydadır. Fasik niyyət olacaqdır, fasik əməl olacaq. Hər şey. Hər şey niyyətə görədir. Hər şey. Yəni, ona görə də bu məsələlərdə deyil, niyyətdə diqqətli olmaq lazımdır. Hər şey. Hər şey. Bəsə niyyəti nədir? Gedim, bəbi uşaqlarla oturum, var da cahillər. Bir iş görürüm, nənə nəsə cahil bir iş görürüm. Niyyətlik nədir? Fasiklikdir, şeydir, fəsad törətməkdir. Bu fəsadlıq artıq sənin niyyətin ixlas olmamağına dağıt edir, ixlaslı olmamağına dağıt edir. Bu da niyyətin nə tərdisə də, yəni o əməllər ona bağlanır. Salihsə salih əməl eləyəcəksən, fasiddirsə fasid əməl eləyəcəksən. Başqa variant yoxdur, heç cür variant yoxdur yəni orada. Ha, qayıtmaq tamam başqa şeydir. والحصر يقتضى أن يكون الأعمال محصورة في النية. وجر حصر olan bir şey tələb edir ki, o əməlin hansı ki, niyyətin ətrafında bir mühasirəsində olsun. Yəni ki, hansı ki, o həsr niyyət o ki, dedik ki, innəmə həqiqətən deyil, əməllər niyyətə görədir. Bu nəyə dalalət edir? Əməllərin ətrafında niyyətin onu mühasirəyə almasıdır. Əməlləri niyyətin onun bütün əməlləri mühasirəyə almasıdır. Yəni ki, mühasirədən heç vaxt çıxa bilməz o. Çünki innəmə ona dalalət eləyir. Sənin bütün əməllərin əhatəsi nədir? Niyyətləndir. Niyyətlə doludur yəni. Bütün əməllərin başında bir dənə niyyət var. Aydın oldu qardaş. Ona görə də innəmə ona dalalət eləyir ki, o mühasirədən çıxa bilməzsən sən. Sənin əməlin o mühasirədən çıxa bilməz. Niyyət mühasirəsindən çıxa bilməz. ولهذا نظر علماء المقصود بقول إنما الأعمال بالنية لأنه حصر الأعمال بالنية فقال طائفة من أهل العلم وهو القول الأول إن قول عليه الصلاة والسلام إنما الأعمال بالنية يعني إنما الأعمال وقوها مقبولة أو صحية بالنية burada şey kast olan bütün ilm ehlinin fikri odur ki peygamber sallallahu aleyhi ve sellem'in kastı burada demeyi ki bütün əməllər niyyətə görədir yani ki onun baş verməsi əməlin onun qəbulu və yaxud səhliyi niyyətdən asılıdır. Onun baş verməsi əməlin qəbul olması və ya səhliyi nədən? Niyyətdən asılıdır. Və innəmə li kulli imrin mənəvə. Hər bir insan nədi etdiyi niyyətinə görə, nə niyyət eləyir, onu verilir. Qısa olaraq deyim, başa düşmək üçün. Niyyəti nədi? Niyyəti nəyə edir, o da ona nədi verilir. Yəni, nə deməkdir? Və innəmə... Yusabu mar'u ala al-amal alladhi amalahu biha nawa. Bir insan deyir, niyyət eləyir o kişi onun savabını əldə etmək üçün. Fatakunu cümlətul əula mutaalliqatu bis-sihhati amali. Və buna görə deyir, bu cümlənin əvvəlində onun niyyəti səhihdirsə də səhih əməldən baş verir. Yəni niyyət
səhihdirsə, ondan asılı olan əməl səhih olaraq baş verir. Yəni təmiz əməl olaraq baş verir. Vəl cümlətə səniyyəti yuradu bihə səvabu ələl əməl innəməl əməl binniyyət əlbəhunə səbəbiyyə, yəni innəməl əməl tuqbəlu əv təqvə səhiyyə bi səbəb niyyə. Yəni buradakı bə hərfi deyil, səbəbiyyədir. İnnəməl əməl bi niyyə, bi niyyə. Buradakı səbəbiyyədir. Niyə səbəbdir? Çünki deyil, əməlin qəbul olması niyyətin səhliyindən asıldır. Çünki bə orada səbəbdir. Yəni, bi səbəbiyyə, bi niyyət dedik ki, niyyətlə, niyyətlə bağlıdır. Əməlin niyyətlə bağlıdır. Yəni, niyyət səbəbdir sənin əməlin qəbul olub və səhliyinə. Aydın oldum yəni. Niyyət eləsən, niyyətin ixlasdır. Baxır, nəyə niyyət eləsən, necə niyyət eləsən. Yəni, bunlar hamısı ora bağlıdır. Qəlbə bağlıdır, yəni qəlb əməlidir. Niyyətin necə olarsa da, hər şey, yəni, fasik olarsa, fasik şeylər baş verəcəkdir. Təmiz olarsa, nə deyil? Təmiz şeylər baş verəcəkdir. Bu da deyil, nə deyil? Ümumi olaraq qaydadır. Qayda olaraq da yadda saxlamaq lazımdır ki, və yəkunu təqsilən li qaidətlə əməl. Ümumi olaraq nədir? Qaydadır ki, bütün deyil, niyyətlər təmiz olarsa da, əməlin məqbuluna dəlalət eləyir. Niyyət səhi olarsa da, o əməlin məqbuluna dəlalət eləyir. Sonra gətirir ki, innəməl əməl, ikinci deyil, qrup var ki, deyir ki, hədə racu ilə ənəl bəə səbəbiyə əylən və ilməqsud bihə səbəbül əməl ilə səbəbə qabul ləhu. Yəni, bir qism alimlər gətirir ki, niyyət deyir, səbəbdir deyir, amma deyir, qəbuluna səbəb deyilir. Yəni, əməlin qəbuluna səbəb deyilir. Ki, niyyətin təmizdirsə də, hər şey təmizdirsə də, səhihdirsə də, bu əməlin qəbuluna dəlalət eləyir. Sadəcə də ixlaslığına dəlalətdir də, ixlasla cəv eləyirsən. Amma birinci qismdə dedi ki, yox, ixlas təmizsə, niyyət təmizsə, əməl də nədir? Məqbuldur. Mən belə başa düşürəm, birinci deyil, daha üstündür. Şəhkət ki, birinci daha üstündür. Lənə lə nəhtəcu mə hədə təqdir qəvulluhu innəməl əməl bin niyyət. Bizdə deyir, yəni ki, təqdirə deyir, orada deyir, ehtiyac yoxdur. Çünki əməllər niyyətə bağlıdır, deyir. Yəni, onun qəbulundan söhbət getmir. Niyyəti təmizdirsə, təmiz olacaq. Səhih, kirlidirsə də, fasiddirsə, fasid olacaq. Onun qəbulunu deyir, bilmirik. Amma deyir, şeyx gətirir ki, ən doğru nədir? İkincidir. Ki, əgər niyyət təmizdirsə də, əməl səhihdirsə də, inşallah o da nədir? Qəbuldur. İnnəməl əməlü səbə niyyə fəmən əmilə yəməl əhdə illə və ləhu iradətun və qastu fihi niyyə. Sonra gətirir ki, fəmən şəvlə əməlü əməlin mənşəyi səvan kəndə salihətən əv fəsidən istir salih olsun, istir fəsid olsun. Yəni ki, pis olsun. Taətun əv qayr taə, istir itayət olsun, istir itayət olmasın. İnnəmə mən şuhə iradətun qalbi lihədəl əməlü. Fərqi yoxdur, hər bir halda bunlar qəlbin əməlidir. Həqiqətən düzdür. İnsan nəsə bir şey eləyirsə, əvvəlcən ona niyyətlənir. Həqiqətən də baxsan, şeyh düzgün çıxartdı. Nə olur olsun, fasiq əməl olsun, itaət olsun, istəyir, itaət eləməsən, hər bir halda deyir nədir? Birinci niyyətlənir. Dünyalı məsələlərdə. Hər şeydə. Və idə əradəl qalbu əmələn, əcəl qalb istəsə ki, bunu əməl eləsin, və kənət qudrətu alə infəzuhə təmmə. Bunu deyir, onun deyir, baş verilməsinə deyir, tamamlanmasına deyir, qüdrəti çatır. Çatır və ya çatmır da, insan qəlbdən çıxırsa bunu əməl eləsin, demək, bacarız ki, onu əməl eləməyi, o niyyətlənir də ona. Demək, nə deyir, oradan baş verir. Fə innəl əməli yəqav fə yəkunu qavlu sallusam alə hədə inəməl əməl biniyyə, yəni inəməl əməl suduruhə və xüsuluhə bi səbəbi niyyə min astarihə. Bu da deyir, nə baş verir? Əməllər də niyyətə görə o deməkdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm burada buyurmaq bu kəlməni. Yəni əməlin başlanğıcı deyir sinədir. Sinədən başlayır. O başlama əsası deyir, hasil olması sinədir. Bu niyyətlərdə də deyir, sinə deyəndə nə başa düşür? Demək bilmək lazımdır ki, bu deyir əsas başlanğıcı sinədir. Bütün əməllərin başlanğıcı nədir? Sinədir. Bir səbəb iradətu qalbi və qasdu li hədəl əməl. Buna görə deyir, bu əməlin deyir, qəsdi, başlanğıcı istəyir, deyir, birinci qəlbdir. Hədə fihi mə yəhsulil mər'i min əməl əv nəvafi niyyət səhiyyə, yəni idə kənə niyyətu salihədən sarə dəlik əməl salih, fəsarə ləhu dəlik əməl. Buradakı sözə qayıtdıqsa ki, innəmə li kulli mirin mənəvə, hər bir insanın niyyət etdiyi şey ona verilir, dedikdə,
insan deyə niyyəti qaydarsa da deyə salih əmələ, şək yoxdur deyə onun deyir əməlləri çevrilər olar salih, salih əməllər. Yəni tatxir əməllərdən onlar, təmiz əməllərdən. Yəni niyyət təmiz olacaqsa da bütün əməllərdə də tatxir olacaq, təmizlik olacaqdır. Yəni çirklilik olmayacaq əməllərdə. Rabitə deyir, qəlbə deyir, görə necə əməllər cavarih bütün şey nətər cü qəlbə bağlanır. Yəni ki, əza, əza əməlləri var, zahir əməllər. Bağlantıdır qəlbə. Qəlbdən nə çıxdısa da əsas, yəni ki, tətikdir də, çıxdısa da sağ küllə, sağa sola gedəcəkdir. Yəni ki, əsas nədir? Onu basmaqdır. Yəni, əsas nədir? Niyyətdir. Oradan çıxacaqdır. Ya doğru, yaxına doğru gedəcək, yaxşıya doğru, ya pisə doğru gedəcəkdir. Ona görə də niyyət nədir? Niyyət edin, misal qəribə çəkdi, amma ha. misal qəribə gəldi. Yəni ki, əsas deyir, odur. Şeyx gətirir ki, nədir? Əsas məsələ odur. Ona görə deyir, mən üstünlüyü birinci deyir, məsələdə görürəm. Və birinci məsələ odur ki, əməl səhih olarsa da, niyyət səhih olarsa da, hər bir şey əməlin deyir, məqbuluna dalalət eləyir. Sonra gətirir ki, iqrar olan əməllər hansıdır əsasən? Burada kifayətlər inşallah. Çünki dərs çox böyükdür, genişdir. Yarısında gələn dərs keçərik. Allah subhanahu bizə iştifaydanlardan etsin. Subhanakallahumma hamdaka əşhadu an la ilaha illa əntə əstəğfiruka və etubu ilayk.